artist adını daşıyıram. Benim hörmətiniz yoxdurmu? Buna da hörmətiniz yoxdur. Xanımlığa da hörmətiniz yoxdur. Analığıma da hörmətiniz yoxdur. Evlatlığıma da. Rəqibəm sizə, sağlam rəqabət aparıram. Niyə mənim şəkilimi cırdırırsınız ki? Maşınla keçirəm, burada görürəm şəkilimi, yenə də cırdırırsınız. Niyə? Niyə siz şəkiliniz? Sizin niyə şəkiliniz cırılmır orada? Nə bilim valla? Allah özü böyükdür, görür hər birimizi. İnşallah ki, gəlirəm dəstələməyə.